Azərbaycan İlahiyyat İnstitutunun tələbələri bundan sonra təhsillərini yeni ünvanda davam etdirəcək. Yasamal rayonu Məhəmməd Naxçıvani 29 küçəsində inşa olunan institutun yeni binasında. 5 mərtəbədən ibarət yeni binada hər şey tələbələrin keyfiyyətli təhsil almasına hesablanıb. Auditoriyalar geniş, texnologiyalar müasir, kitabxana isə tədris vəsaitləri ilə zəngindir. Hər bir tələbə üçün fərdi kompüterdə nəzərdə tutulub. Yeni inşa olunan institutda inzibati və sinif otaqları, kitabxana, kişilər və qadınlar üçün ayrı-ayrılıqda namaz otaqları, dəstəmaz, həmçinin mətbə otaqları yaradılıb. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabeliyində fəaliyyət göstərən müəssisədə təhsilin 3 səviyyəsi üzrə ödənişsiz tədris həyata keçirilir. Bakalavriyyat səviyyəsində bizim iki ixtisasımız mövcuddur, İslamşünaslıq və Dinşünaslıq. İslamşünaslıq ixtisası üzrə biz İslam dini üzrə din xadimlərini hazırlayırıq. Dinşünaslıq ixtisasında isə təkcə İslam dini deyil, digər böyük dünya dinləri də tədris olunur və biz burada din sahəsində mütəxəssislər hazırlayırıq. Eyni zamanda qeyd edim ki, magistratura səviyyəsində də Azərbaycan İlahiyyat İnstitutunda 5 ixtisaslaşma mövcuddur. Bu ixtisaslaşmalar dinlərin tarixi, dinin fəlsəfəsi, dinin sosiologiyası, dinin psixologiyası və İslamşünaslıqdır. Doktorantura səviyyəsi üzrə isə dinşünaslıq, dinin tarixi və fəlsəfəsi ixtisasları tədris olunur. Həmçinin institut xarici ölkələrlə tələbə mübadiləsi də həyata keçirir. Hazırda Azərbaycan İlahiyyət İnstitutunda 277 tələbə təhsil alır ki, onların da təlim-tərbiyəsi ilə 43 müəllim məşğul olur. Yeni bina yaxın vaxtlarda istifadəyə veriləcək. Rəqsanə Nəzirova, İlqar Abdullayev, İTV Xəbər.